Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bugün də hansısa məşhurun istirahat günlərindən almışıq, gəlmişik onu evini çəkməyə. Gəlin görək, iştirakçılarımız məşhurumuzu hansı ipucularından tapacaqlar. Belə yağışdı, belə romantik havadı, adam belə şeir yazmağa gəldi. Ay, Müseyv, heç şeir yazmışsan? O vaxt bir şeir yazmışdım. Getdim dükana, qayıtdım ki, həmin kağızla qaz yandırıblar. Sənin yazdığın şeir bundan artıq olmaz ki, elə qaz yandırmağa yarayır idi sənin yazdığın şeir. Müseyv, nəysə, bəlkə belə əsl şairin evinə gedək. Gedək görək bu şeir necə yazılır. Gedək, gedək. Bugünkü məşhur qonağımız şair Vüqar Əhməd. Bay, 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 bay. Necəsiz, məllim? Xoş gəlmişsiniz, çox sağ olun. Siz necəsiniz? Sağ olun, çox sağ olun. Həmişə siz gələsiniz, buyurun. Maşallah, qəşəng biz var. Çox sağ olun, qəşəng günün olsun. Xoş gəlmişsiniz, həmişə siz gələsiniz, buyurun. Keçirim səni? Buyur, buyur. Olağa keçirim səni? Bəli, bunu çıxartsınız da. Bunu çıxartsınız da. Necəsiz mənim? Şükür, yaxşıyam, var olasan. Sən necəsən? Sağ olun, çox sağ olun. Necə geyir işlər biz? Belə, tam yaxşı da deyə bilmərəm, pis də, ortam, yanı. Şairlər həmşə elə giley yüzarı olur. Hasan dindirirsən, şikayətlənirlər. Niyə? Allahın əlindədir, cah yaxşı gedir, cah. Yaxşı olar, nacuman şeytandır. Aha. İnşallah. Yeniliklər yoxdur. Yox, var yeniliklər. Bəli. Nəsə bir şey üzərində işləyirsiniz? Yox, elə təzə kitablarım çıxıb. Aha. Azərbaycanın tağıya monoqrafiyam çıxıb. Cənab prezident 200 illik keçirilməsi münasibəti ilə sərəncam verib. Elə ondan irəli gələrək tağıya haqqında yazıblar. Piyes var, bədii nümunələr var. Amma ilk elmi monoqrafiyadır. Geniş həcmli. Sonra bu il Şuşanın dağları başı vüqarlı şeirlər kitabım çıxıb. Yəni 22-ci Şuşa ili olduğuna görə yəni o kitabla bağlı Akademiyanın Millərimə Rəyasət Heyəti rəhbərliyi prezidenti mənə fəxri fərman verdi elə bu yaxınlarda. Təbrizdə şeirlər Qarabağ almanaxı tərtib eləmişik Seyid İbadi ilə Kərniyyat, Məşər bir çox 20-ci əsrin əvvəllərində çıxan jurnalları əməkdaşımız Dilbər Rızayev ilə transponentrasiya edib buraxdırmışam bizim ərəbaya. Bu ötən il olan? Yox, 22-ci ildən daşıb. Ötən il, ay sonra. Dil təzə girib də. Hə, hə. Sonra Türkiyədə böyük alim, akademik, Türk dünyasının şöhrətli alimi Hayrəddin İbgin haqqında bir monoqrafiya yazmışam. Adı da Hayrəddin Hoca. Mən həm də Türkiyədə iki akademiyanın akademikiyam. Sonra ötən il Turanın xalq şairi adı almışam Türk dünyasının Özbəkistanda. Turan xalq yazçılar birliyinin üzvü idim, seçilmişəm. Yəni 22-ci ildə Cəmadis iki dəfə... Cəmadis ömrü boyu bula eləyə bilmişsin. Mən əsas bir yaradıcılıqdır da, yəni Allah-u Teala qismət edir. Yəni xaricdə çox çap olunuram, İngilizcə, İtaliyada, Albaniyada. İndi tezliklə də İstanbul və Romada konferansa dəvət almışam. İnşallah, inşallah. Qısa xülasə şəklində necə gəldiniz bu, yəni necə başladınız şeir yazmağa? Qaydaq tam başa. Orta məktəb illərində mən bizim böyük şairimiz, Türk dünyasının çox böyük şairi Bəxtiyar Vahabzadənin şeiri Sevi Payiziyə gəlmişəm. Yəni bunu dəfələrlə demişəm, çox danışmaq istəmirəm. Orada orta məktəbdə oxuyanda başlamışam şeir yazmağa. Fatmayı bağlarında bağımız var idi. Yəni tək qalanda yazırdım, gizlədirdim. Böyle bir balaca dəftərçiydi. Sonra onu attım o şeiri. Bəyənmədim. Sonra gördüm, orada poeziya yoxdur, ancaq qafiyə var, gənclik. Sonra belə-belə başladım. 81-ci ildə yəni ilk bəyənilən şeirimi yazdım. Pioner düşərgəsində pedagoji praktika girmişdim. Pedagoji universitetdə oxuyurdum, filologiyada. Şüvəlanda gecə bir şeir yazdım, belə yerləncəkdə yerlənirdim. Gecələr laldır, ümid xəyaldır. Gecələr bir az hərdəm xəyaldır. Bəzən düşünürəm, heçdir gecələr. Görəsən ömrüm, nə cür, nə təhər keçdi gecələr. Sonra bizim mərhum bəstəkarımız Nailə Mirməmmədli 92-ci ildə onu mahnı yazdı. O da sevimli müğənnimiz, mənim əziz dostum Brünət Dadaşova
Astebe'nin yeni gecesinde düz 31 yıl bundan qabaq mahnı okudu. Sonra da Brilliant'la yaracılık əlaqələrimiz yarandı. Bir 20'ye yakın sözlerle mahnı okuyup arzular, izim kalacak, Xəzər, Azərbaycan sözüm vardır. Deyirlər ki, şairler çətin həyat yaşayanda daha belə kəskin şiirlər yazırlar. O düzdür. Düzdür. Məsələn, qanı qarı olanda daha qəmli şiir daha gözəl çıxır. Və çətin həyat yaşanda daha... Çünki başqasının dərdlərində yaşayırsan da, elə ümumiləşmiş qəm kədər özü də elə bil ki, o şeiri sonra paylaşan da hamı yazdı ki, elə bil mənim ürəyimdən xəbər vermişsən, elə bil Vüqar mənim, şair mənim dərdimi yazmışsan. Əlbəttə ki, xalqın içində olan, xalqın dərdini sarıyan, Nəbi Xəzrinin bir sözü vardı, kimin ürəyindən bir tel qırılsa, o mənim ürəyimdir, mənim ürəyim. Şair xalqının dərdini həm dərd olmalıdır, sevincinə də şərik olmalıdır. Xalqını sevməndi bu ölkədə, əlbəttə çətin həyat yaşayanda. Nə vaxt başa düşdünüz ki, hə, mən bax tanınıram. Yəni, nə vaxt oldu, hansı... Yo, əvvəl imzam tanınırdı, radioda işləyirdim mən. Hı-hı. Məsələn, sifətdən tanımırdılar, etiraf edirəm. Mahnılarım da səslənirdi. Hı-hı. Bir yerə gedəndə, məsələn, bir dəfə mən Şamaxıda qonaq idim. Dedilər, siz kimsiniz? Dedim, Vüqar Əhməd. Tez evə qonaq apardılar, 97-ci ildə. Dedim, adını tanırsan. Deyir ki, biz ASTB-də verilişlərin arxında yazılır redaktor Vüqar Əhməd, müəllif Vüqar Əhməd. İmzamı tanıyırlar, sonra sizin nəğmələri işitmişik. Amma sonra özüm ASTB-də veriliş aparmağa başladım. Sonra da özəl kanallar yarandı. Başladılar verilişlərə qonaq çağırmağa. 45-dən çox kitabım çıxıb, bu qədər yüzlərlə nəğmələr. Amma televiziya borcluyum, boynumu. Yəni, insan xalq hörmət edir, tanıyır sifətdən televiziya görə. Yəni, belə imzamı tanımaq ayrı, amma sifətimi hər yerdə görəndə Vüqar mənim. Yəni, bir belə daha çox popülarlıq başladı 97-dən. 25 il olur, hə? Belə bir anlayış var ki, məsələn, şair sevgi şeiri yazır, digər, nə bilim, satirik şeylər yazır. Ola bilməz ki, yəni, bir şair hər bir mövzudan istifadə edə bilsin. Elə bütün şairlərimizin demək olar ki, yaradıcılığında hər səbkidə, hər janrda var. Sevgidən yazır deyəndə poeziyanın əbədi əzəli mövzular var da. Leitmotiv əsas vətəndir, anadır, sonra sevgiliyi olan. Allaha da yazılan şeirlər sevgidəndir, anaya da yazılan sevgidir, sevdiyin qıza da yazılan sevgidir, vətənə yazılan da sevgidir. Yenə, yenə məhəbbət də hamısı da. Əslində, bütün yazılan şeirlər sevgidən doğuruz. Vətənə, məsələn, adam var, ona rəhmətli Nüsrət Kəsəmənli, bizim gözəl şairimiz, ona sevgi şair deyirdilər, məhəbbətdən daha çox yazırdı. Yəni, sevgiliyi olan da, qıza olan şair var ki, onda vətən, məsələn, Xəlil Rızada vətən şeirləri, istiqlalçılıq daha güclü idi. Bəxtiyar Vahabzadədə hamısı var idi. Ramiz Röşəndə sosial ictimai məsələlər daha çoxdur. Pişrət Qocada belə məndə də bütün satirik şeirlərim də var, satirik piyesim də var. Aha, bu plagiatlar çox olur, hə? Elmdə ya poeziyada? Poeziyada. Elmdə çoxdur. Bizim Azərbaycan Respublikası Prezidenti yanında Ali Atistasiya Komissiyası onun qarşısını alır. Yazılan dissertasiyalar orada gedir, plagiat proqramından keçir. Bizdə də, mən də Müdafiə Şurasının üzvüyəm, 10 ildən çoxdur. İnstitutumuz rəhbəriydi, bunun qarşısını alır. Amma yenə də Ali Atistasiya Komissiyası kimin işi plagiatdırsa, onun işinə imtina eləyir. Hələ əvvəllər də kim plagiat dissertasiya yazıb, müdafiə etsə, o işlər ləğv olunur. Akın rəhbərliyi sağ olsun, elmimizdə plagiatın üstündən xətt çəkdir. Amma poeziyada plagiat belədir də, bəziləri Avropa, Amerika yazsın, ingilis dilini bilir, oradan tərcümə edir. Burada da başlayır, ətrafı deyir, vay Allah, bu dağı deyir, bu mövzu necə tapdı. Sonra görürsən, daha bir savadlı mütəxəssis deyir ki, bu falan şairdən gəlmədi. Hətta elə şairlərimiz var, gey kitabxanada oturur, Səməd oğlunun şeirini orasını, burasını deyişir, öz adını verir. Çox dəyər belə hallar var. Məsələn, mənim anam mənim şeirini Balıqlan Əşrəfov oxuyur, Rahab Məhmədovun bəstəsi, məşhur anam mənim mahnısı.
bir 20 il bundan qabaq, bir 18 il, bir şair uğramışdı. İndi Allah rəhmət eləsin, adını çəkmirəm. Efirdə gördüm ki, mahnı kimi oxuyurlar, amma mənim sözlərimdir. Mən onu nə qədər axtardım, tuta bilmirdim. Xoş günümə yol açandı, taleyimə nur saçandı. Xoş günümə yol açandı, taleyimə nur saçandı. Heyif qocalıb haçandı, anam mənim, anam mənim. Amma məndə bir şey yoxdur, məhkəmə yazıda verməyib. Sonra bir gün xırdalandı, bir restoranda tədbirdə birdən bunu tutdum. Şehir də elə şeydir ki, tutub əlindən də ala bilmirsən. Qalırsan belə. Sənə and verim, cəhdimə, bir də elə mənə bağışla. Yəni, belə şey olub. Sizdən söhbətə doyum olmaz, amma mənim verilişimizin qaydalarını demək istəyirəm. Buyurun. Demək məsələ nədir? Biz sizdən söhbət edirik, sonra biz gedəcəyik sizin geyimlərimizə baxmağa. Ondan sonra biz sizi yola salacaq, avtomobilə gəyib, əyləşəcək siz qəşən avtomobildə. Monitordan izləyəcək siz bu evi və bu evə 3 iştirakçı gələcək. Bizim qoyduğumuz ipucuları ilə tapmalıdırlar ki, kimin evindədirlər. İndi biz nə ipucu qoyaq? Bilmirəm. Hansı mahnımız, yəni sözlərini yazdığımız, şeiriviz olan mahnımız, belə deyim, çox partladıb, sevilib. Anam mənim partladıb, arzular brilliantda. İzim qalacaq, mən sonra ağladım, bəxt oldu. Bizi yaşadan xoş arzulardır, ruhdandır. Nə bilim, valla elə sonra toylarda bazılardır, qardaşdır, anam mənimdir, atadır. Elə hamısı ipucu. Elə hamısı şeydir, anam mənimi də qoya bilərsiniz, arzuları da. Aha, yaxşı, yaxşı. O zaman icazə versəz, gedək geyimlərə baxaq. Gedək. Getdik. Mənim demək geyimlər bunlardır, ha? İcazə versəz, baxaq. Buyur, buyur. Nə deyim, bu geyimlərin çətin kişisi tanıyanlar. Məncə elə bizim o oradakı ipucularımızdan sizi daha çox tanıyanlar. Bu pəncəyi də efirdə bir 6-7 bundan qabaq giymişəm, tanımazlar. Geyim, hə. Belə çox pul xərcləyirsiniz geyimlərə, yoxsa yox? Qolu yamaqlıdır. Qolu yamaqlıdır. Cavanlıqda. Cavanlıqda. İndi yox. Yox. İndi əsas uşaqlar giyinsin, ürəyimas olsun. Özüm elə bir də belə, elə də yox. Elə də yox. Yox, düzünü deyim. Heç bir şey. Yəni təmiz olsun, səliqəli olsun, amma da durub çox giyinir. Yəni dəb filan elə. Yox, dəb uyğun giyinirəm. Məsələn, durub indi. Xoşum gəlmir ki, adam var, görürsən ki, trapeziya şalvar gedir. Məsələn, mod düşsün, sonra da pis görünür. Durub, onun üçün bundan qabaq palto modu giyinəndir. Yox, dəbə uyğun alıram, amma belə neçə il giyinirəm. Amma xoşum gəlmir dəbə uyğun olmayan giyinəndir. Laf görən bir qoca kişidir alimlərdən. Amma müasir dəblə kostyum giyinir, mənə ləzzət edir ki, bax, bunun zövqü var. Belə. Heç nə, onda biz sizi yola salaq avtomobilə, ged nəyələşin avtomobildə, biz də başlayaq yavaş-yavaş. Yaxşı. Buyurun. Çox sağ olun. Gələbilərsiniz. Təşəkkür. Yenə gələcəksiniz. Bu, buram bağlı. Ha, bağlı. Belə əziz tamaşaçılar, Vüqar müəllimi yola saldıq avtomobilə, indi isə gedək əməkdaşlarımızla ipucularımızı yerləşdirək. Gəlin. Qonağımızı avtomobilə yola salırıq, əməkdaşlarımızı isə ipucularını yerləşdirmək üçün dəvət edirik. Əziz iştirakçılar, yəqin ki, görürsünüz məni də, hə? Laf yaxşı. Demək məsələ nədir? Siz növbə ilə gələcəksiniz bizim bax bu evə və bizim qoyduğumuz ipucular vasitəsilə tapmalısınız ki, bu evin sahibi kimdir? Tapsaz, qalib gələcəksiniz. Tapmasaz da ki, yəqin biraz pis olarsınız ki, yəni. Bu gözəl insanınızı tapa bilməniz. Yaxşı. Gözləyirəm sizi, gəlin. Birinci iştirakçımız Züleyxa xanım. Züleyxa xanım dəri həkimidir. Görək, bugün dəridən qabıqdan çıxıb bu evin kimə məxsus olduğunu tapa biləcəkmi? Gəlin, izləyək. Və əziz tamaşaçılar, gəldik çatdıq ilk iştirakçımızı qarşılamağa. Gəlin görək, ilk iştirakçımız kimdir?
Buyurun, hoş gelmişsiniz. Sağ olun, hoş gördüm. Adınız nedir? Həkim kosmetolog Züleyha Rəhmanzadə. Qoxdum elə bilmə, adınız həkim kosmetolog. Çox qəşəng adınız var. Züleyha xanım. Bəli. Həkim kosmetolog. Bəli, bəli. Nə qəşəng, nə qəşəng. Təşəkkürünüz olsun. Çox sağ olun. Bu ev sizə nə deyir? Maşallah, çox gözəl, fərah, işıqlı, geniş evdir. Kimsə yəqin çox səliqəli bir şəxsdir burada yaşayan. Aha. Və yaxud da xanımdır deyənlərəm. Yəqin ki, gəzdikdən sonra daha da əqiq deyə bilərəm. Gedək onu gəzək. Gedək. İlk dəfə evə girəndə o təəssürat yarandı ki, çox geniş, fərah bir evdir, çox səliqəli bir evdir. Züleyha xanım, necəsiz? Çox şükür, Allah, yaxşı. Necə gəlişlərimiz? Yavaş-yavaş. Bayaq vurguladınız ki, nə kosmetolog? Həkim, kosmetolog. Aha. Permanent mikrobleding ustası. O bir dədir? Permanent mikrobleding ustası. Permanent bir də... Nə məcburda, ay cövdə? O sözü deməyəni öldürmürlər ki. Demə də. Hə, gözəlləşdirir. Amma belə dermatoloji... Bəli, prosedurlar həyata keçirdirir. Çox maraqlı, çox maraqlı. Mənim üzümdə nəyə ehtiyacı var indi? Hələ keçinə. Aha, belə. Ulduzlar çox gəlir yanımıza. Əlbəttə, biz xanım ulduzlarına daha çox iş görürük. Kimlərdir onlar? Saysız hesabsız, səhifəmizə girsəz görərsiniz əl işlərimizi. Yəni, mənə görmə də, indi bir ikisinin adını deyə, mən səhifəyə girməyəm. Aygün xanımla işləyirik. Aygün Kazımovla? Bəli. Aha. Müşahibə xanımla, Ələsgərli və Musayev ayla, Canlandı, Aygül Səfərovadır. Çox müğənnilərin adını çəkə bilərəm, yadımdan çıxanlardır. Ancaq qadınlardır? Bəli. Kişi şeylər gəlmir? Yox, estetikada kişilərlə hələ ki rastlaşmamışam. Çox maraqlı, çox maraqlı. Kişilər estetik əməliyyatı xoşlamırlar. Nədir odur? Onda siz incəsənət dünyasını yaxşı tanıyırsınız. Əlbəttə. Çünki mənim ilk təhsilimdə musiqi olduğu üçün incəsənətdən anlayışım var. Qəşəng, qəşəng. Yaxşı. Bu uşaq kimi oxşayır? Uşaqlıq şəkilinə deyə bilmərəm kimi oxşayır. Öz arxasında yazdıq bu. Kitablara baxdıqda şair evində olduğunu düşünürəm. Sadəcə olaraq, burada bir-iki şəkil mənim fikrimi yayındırır. Alma xanımın şəkilini gördükdə düşünürəm ki, xanım evdə ola bilər. Və bir də burada aktyorumuz Həsən bəyin şəkilini gördüm, cavanlıq şəklidir. Həsən bəy kimdir? Təhminə və Zavurda Zavurun atası rolunda oynayan Həsən bəy. Hə, Həsən. Bəli. Hə, mən sizi tanış edeyim. Hə, yo, o deyil. O deyil. Hə, nə olsun, mənə pəxrət Həsən Məmmədov böyük sənətkarımızdır, ruhu şad olsun. Amma maşallah çox gözəl, belə deyək ki, burada diplomlar hədsiz dərəcədə çoxdur. Yəni, mənim fikrimdə bir bağlaca yayqanlıq, amma Alma xanımın çox gözəl səsi var və diplomlar da ona aid ola da bilər. Qeyri-təvazökarlıq olsa da Allah nəzərdən qorusun. Onu da düşünürəm. Kimlər tanıyırsınız, deyirsiniz, şair ev ola bilərdə? Şairlərdən kimlər tanıyırsınız? Elə Alma xanımın atası Vüqar bəyi çox gözəl tanıyıram. Aha. Digər şairlərimizi də tanıyıram, amma Alma xanımın şəkilinə görə düşünürəm ki, Vüqar bəyin evi ola bilər və yaxud Alma xanımın evi ola bilər. İpuclarına baxdıqda, nəzər saldıqda tam fikrim qətləşə bilər. Digər ipuclar? Bəli. Digər ipuclar yox dedə bulardır. Yox. Geyimlərə baxanda tam qərar verəcəm ki, xanım evidir, yox, əksa bəyim evidir. Biz çax gedəkdən da nə olur, gələn kimsənin fikri dedim. İndi dəyişmir, bax da yaxşı. Gör, uşaqlıq şəkillərindən heç nə deyə bilmərəm dəqiq, çünki heç kimin uşaqlıq şəkili yadımda deyil. Sadəcə olaraq, diplomlar mənim çox cəlb etdi və kitablar və bir də Alma xanımın şəkili. Aha. Kimi dediniz Alma xanımın atası? Atası Əhməd, Vüqar müəllim. Vüqar müəllim, aha. Vüqar müəllim şeirlərindən hansısa bilirsiniz? Əzbərimdə bu dəqiq yoxdur. Yoxdur? Belə yazmış sardısa? Evdə kitablar var. Mən çox düşünürəm ki, Alma xanımın da evi ola bilər. Çünki bu boyda bəy şəkillərinin içərisində... Biz Alma xanımın evinə gəlmişik, şəklin qoyuruq, ha, bura? Onda atasıdır. Niyə? Bəlkə iş yollaşıdır, tərəf müqabilidir. Mənim fikrimdə yanılda bilməriz. Yaxşı, yaxşı. Onsuz qəti qərarımı geyimlərə baxdıqda verəcəm. Yaxşı, yaxşı. Çünki burada var diplomunda xalq turistləri, akademik diplomlar. Düşünürəm ki, bu kimdirsə, belə deyək də, yaxşı oturuşmuş bir insandır ki, bu boyda diplomlara sahibdir. Sağ olsun, həqiqəti deyib, çox sağ olsun dəyər verdiyinə görə. İnanasam. Və şair olduğunu düşünürəm ki, kitablar var burada. Sən bilsən ki, həmin adam 2022-ci ildə nə qədər iş görüb, inanırsan, nə bilim. Çünki medallar köhnə medallardır. 70%-i 2022-ci ildə dediyi işlər idi. Yəni, o qədər iş görüb. Görək, siz yanılırsınız, ömrümüz boyu eləmədiyimiz. Hə?
Mən düşünmürəm ki, mən fikrimdə yanılıram. Yaxşı. Çünki mənim hissiyatım çox güclüdür. Yaxşı, görəcəyik, görəcəyik. Gedək geyimlərə baxaq. İpuclarına gəldikdə isə çox gözəl bir, ali savadlı bir şəxsin evi olduğunu düşünürəm. Çünki diplomlar çox da hədsiz dərəcədə. Hər hansısa bir yəqin ki, musiqi sənətinin peşəkar bir insanın evidir. Züleyxa xanım, bu geyimlərdən hansı sizə tanış gəlir? Bilmirəm axı. Sən ama bu pencəsizə fikrimdə... tanış gəlmir. Yox, tanış. Bu pencəsizə tanış gəlmir. Sadəcə təəssürat yaradır. Bu nətə ola bilər sizə tanış gəlməz? Fikrimdə qətli yaraddı ki, bu bəy evidir. Aha. Və şairlərimiz də ən çox kostyumdan istifadə elədikləri üçün düşünürəm ki, bura bir şair evidir. Yox, mən oyuna razı deyirəm. Şair pencəyə də giyinə bilər, jaketlə də çıxa bilər, köynəklə də. Aha. Maraqlı. Çünki ağır yana geyimdir, belə deyək, skromlu geyimdir. İndi mən onda yüngül geyinmişəm də indi. Bir balaca ona baxanda hə. Bir balaca ona baxanda hə. Züleyxa xanım, çox qəşəng adınız da var, həmişə dediyim kimi indi də deyirəm. Ağlınızda kimsə var? Bəli, var. Var. İndi açıqlamaq istəyirsiniz, yoxsa axırda? Yox, axırda açıqlamaq istəyirəm. Axırda, maraqlı. Belə özünüz dəbinlə geyinirsiniz? Bacardığım qədər. Çox pul xərcləyirsiniz. Hə, hədsiz dərəcədə. Doğrudan deyirsiniz. Olur. Niyə o qədər? Çünki dəblə ayaqlaşmaq istəyirəm. Aha. Kollektivdə işləyirəm. Gündə bir tərzdə geyinmək istəyirəm. Özü sizin işləki yəni. Bəli, əlbəttə. Xanımlarla işlədiyimiz üçün özümüzə baxmalıyıq, səliqəli olmalıyıq. Həmişə belə qara geyinirsiniz yoxsa? Yox. Nəysə, bu söhbəti sonra edərik. Tamam. Ona kimi də mən sizi yola salım avtomobilə. Gedin əyləşin avtomobildə. Birazdan sizi seçimə çağıracağam. Yaxşı? Olar. Buyurun. Belə əziz tamaşaçılar, ilk iştirakçımız Züleyxanı yola saldıq avtomobilə. Gedək, ikinci iştirakçımızı qarşılayaq. Görək, o heç olmasa biraz rəyli geyinib mənim kimi, yoxsa yox? Geyimlərə gəldikdə isə tam düzgün qərar verdiyimi düşünürəm. Bura bir gözəl şairimizin evidir. İkinci iştirakçımız Tahir bəy. Tahir bəy ambardardır. Elə bizim də bir ambar ipucumuz var. Görək Tahir bəy bu ipuclardan nə başa düşəcək? Maraqlıdır. Və ikinci iştirakçımızı qarşılamağa gəldik. Gəlin görək ikinci iştirakçımız nə edəcək? Buyurun, buyurun, xoş gəlmisiniz. Salam, xoş gördük. Salam. Sağ olun. Necəsiniz? Sağ olun. Gəl, gəl bura. Hələ çıxışma. Yaxşı çıxar. Adın nədir? Tahir. Tahir. Bə. Necəsən Tahir? Sağ olun. Necə gəldin? Yaxşı gəldim. Yaxşı gəldin, qəşəng. Tahir, bu ev sənə ilk baxışdan nə deyir? Çox maraqlı evdir, geniş evdir. Şairin zövqü var da, bəyəndiyinə görə təşəkkür edirəm ona. Hərin gördün, mən genişdim. İçəri görəndə gördüm. İçəri görəndə gördüm, çox qəşəng. Nəyə gedək puzlarını tanış olaq? Tanış olaq. Gedək tanış olaq. Mən içəri girəndə artıq bir geniş, gözəl evi görəndən sonra mən başa düşdüm ki, tanınmış və yaradıcı bir insanın evindəyəm. Tahir, necəsən? Sağ olun. Nə işlə məşğulsan? Öz işimlə. İndi imkan ver, biz də öz işimizlə məşğul olaq. Biraz geniş cavab ver, ay Tahir. Nə bilmirsən, nə işlə məşğulsan? Mən özüm boya zavodunda işləyirəm. Boya zavodunda? Bəli. Maraqlı. İşin odur da. Nədir bəs məslək olaraq? Ambardanam. Ambarda, bütün boya orada da. Açar da səndədir. Açar da mənzildə saxlanır. Axşam nəyirsən götürüb açar səndən. Ev bizdə təmirə lazım olsa boya götürə bilərəm səndən. Problem yoxdur. Doğrudan deyirsən. Belə idmançısan elə bil, hə? Nə idmanı? Boş vaxtlarımda idmanla məşğulam. Bildim də nə idmanla məşğulsan? Kickboxla məşğulam. Doğrudan deyirsən. A, eşq olsun, eşq olsun. Mən də məşğul olmuşam. Nailiyyətim var. Bəli, var. Bu incəsənət aləmi ilə aran necədir? İncə kitab, şeir, əsər, nəsə belə oxuyurum. Mən özüm incəsənəti çox sevirəm. Aha. Sən bütün cümlələrin mənə özümdən başlayacaqsən. Mən özüm həmişə incəsənətlə məşğul olmaq istəyirəm kəndimdə. Doğrudan deyirsən. Aha. Belə yazı qabiliyyətin filan yoxdur? Mən əslində uşaq vaxtından şeirlər yazırdım həmişə. Çox sağ olsun, sevirdim. Ümumiyyətlə, şairlər həmişə qaranlıq otaqlarda şeir yazır. Amma bura nəsə belə işıqlı dərdir. Yox, valla, qaranlıq otaqda yazsa... Yox, elə şairlər, mən də çox işıqlıq. Gündüz, məsələn, işıq yananda gözlərimə, əsəblərimə toxunur.
birinci konu oldu. Şehir otağıdır. Məhəmməd Füzuli Şam ışığında yazırdı. İndi şükür Allah'a o dövürdür. Sən şehir yazabilirsin, hə? Əvvəl həmişə şehir yazırdım. Buyur, şəkilləri götür, incələ, bax gör kim, niyə buradadır. Kimdir o gözəl insan? Bir də sən mənim tanış gəlir. Biləmdə, tanımış adamdır. Bəli. Amma tam dəqiq deyə bilməyəcəm an-hazırda. Amma belə bir nəfərə çox bənzədirəm. Kimə? Yani yanıla bilərəm desəm, ola bilər ki, səhv də fikirəm. Bildim, bizdə yani səhv şey, düzü aparmır. Alma xanımın şəklini görürəm burada. Aha. Mən onu həmişə izləmişəm, düzün desəm. Aha. Onun şəkli burada varsa, yəqin ki, ola bilsin onun evi ola bilər. Şair dövlətdə olsun, şehirləri hiç sevilməz. Şair evi elə gəlim, yanı olsun, kasıb yanı. Kimlər tanıyırsan şairlərdə? Mən keçmiş şairlərdən hamısını tanıyıram. Kimləri? Səməd Vurğunu tanıyıram. Aha. Nizami Kəncəvini, Füzulini falan. Həmişə də onları ədəbiyyat dərsi keçəndə onları həmişə dərslərini öyrənirdi, yəni şeirləri öyrənirdi. Mən də çox istəyərdim ki, böyle bir diplomum olsun. Bağışlayayım ona da, qurban da ona özüm kimi. Həmişə ağırlamışım. Ne görsən istəyirsən, həmişə. Mən istəyərdim, amma yaxşı elə istəyirsən, maşallah, yaxşı zövqüm var. Müasir şairlərdən kimləri tanıyırsan? Ramiz Rövşəni tanıyıram. Ramiz Rövşəni tanıyırsan. Yaxşı. Bu ipucuda sənə nəsə dedi, gelib geyimlərə baxa bilərik indi. Mən artıq düzün desəm, bir nəfəri artıq fikirləşmişəm. Amma geyimlərə baxandan sonra tam dəqiq deyə biləcəm kim olduğunu. Geyimlərə bax. Bəli. Yaxşı, gel gedək. Bugünkü işlərsən ancaq geyimlə bilirlər. Gedək. Yaxşı olur. İpucularına baxanda mən artıq mükafatları gördüm, geyimlərə baxdım və artıq başa düşdüm ki, doğrudan da fikrimdə tutduğum bir adamdır. Qızının şəklini gördüm, fikrim daha da qətiləşdi. Tahir, bu da bizim evin sahibin geyimlərdir. Buyur, bax, incələ. Gör, sənə tanış gəlirmi? Buyur. Məncə elə fikrimdə tutduğum adamdır. Mən onu bir çox verilişlərdə görmüşəm. O da bax, belə bu stildə geyinir. Hə, o görür ki, daha 2-3 dəfə penziyem var, ona görə də penziyem özümlə məşğuldur. Hansı stillə misal üçün? Ama səhzim bu ortadakı gözümə çarptı, ama bu oldu. Belə geyinir deyirsən? Bəli. Aha. Yani bu geyimi görəndə artıq başa düşdüm ki, odur, fikrimdə tutduğum. Doğrudan düşün. Bəli. Yəni, ağlında insanın kimsə var? Bəli. Kimdir? Kimi düşünürsən sən? Belə zarafat edəməyim demişəm, özümü saxlaya bilmirəm. Cövdət, eləmə də belə zarafatları. Biraz səbrini bas, veliş qutarandan sonra eləyərsən. Ay Tahir, özün bəs geyimə belə diqqət eləyən adamsan, yoxsa? Belə necə deyim, məndə olan büdcə nə var, ona uyğun geyinirəm. Bəs, ağlama, bəsdir. Yəni, ağlayıram ki, olan bəsdir. Deyirəm. Gül kimi geyimin ama məndən yaxşı geyimirsən. Həmişə belə bədənli geyinirsən, bədənli geyinirsən. Yəni, dar geyimlə çox başlayıram. Doğrudan desən, niyə ki, indi muskulları göstərmək istəyirəm? Muskulları boş yerin, niyə idmana gedirəm ki? İdmana da gedirsən, onu demirsən. Qoy desin, ay Cövdət. 50 manat pul verir aya. Deməlidir ya, yox. Yaxşı, o zaman, ağlındakı adamla sən yola salam avtomobilə. Gedə iləş avtomobildə, mən nə olur, yəni baxmaq istəyirəm. Kostüm xoşuma gəldi, siz gəlmək. Gedəndə verəcəm, narahat olma. Gel. Ya, dəhşət adamdır. Geyimlərə baxandan sonra mən iri ölçülü kostümləri gördüm və artıq mən fikrimdə yanılmamış olduğunu başa düşdüm. Əziz tamaşaçılar, ikinci iştirakçımız Tahiri də yola saldıq avtomobilə. Gedək üçüncü iştirakçımızı qarşılayaq. Üçüncü iştirakçımız Suada xanım. Suada xanım xanəndədir. Gözəl oxuyur. Amma bizim verişimizdə nə zilə qalxmaq lazımdır, nə bəmə düşmək lazımdır. Elə asta-asta ipuclara baxıb evin sahibini tapmaq bəs edir. Gəlin görək necə olur. Və sonuncu, üçüncü iştirakçımızı qarşılamağa gəldik. Gəlin görək, üçüncü iştirakçımız kimdir? Buyurun. Salam. Niyə yorğun gəldiniz? Gəlin bura. Yaxşısınız? Yaxşıyam. Niyə gəldiniz? Adınız nədir? Suada. Suada xanım. Nə yaxşı. Neçə yaşınız var?
18. 18 yaşlı. Böyle utancaq səyahətdir da yoxsa? Biraz. Biraz. Aa, mən beləsi. Bu ev sizə nə deyir? Sərgəli və gözəl evdir. Sərgəli və gözəl evdir. Sən bir yerə baxsan. Aha. Sonra gedin də gedək ipuçlarını tanışaq, sənə söhbətimiz var. Açığı evə girəndə elə də bir şey hiss eləmədim. Şıxlı, sərgəli və oxşuyurdu. Suad, necəsən? Çox sağ olun, yaxşıyam. Yaxşısan? Nə işlə başlasın? Tələbəyəm. Tələbəsən. Harada? Konservatoriya. Ooo, konservatoriya. Nə qəşəng. Səsin var orada səndə? Var. Hansı janrda? Muğam, xanəndə. Qəşəng, qəşəng. Bəlkə bizim üçün ifa eləyəsən. Bir dənə bizim elə Röyamdasan sən gecələr həmdəmimdir mənim həsrət qonağımdır düşüncələr bir dəli eşq bir məhəbbət qonağımdır düşüncələr bir dəli eşq bir məhəbbət. Yaxşı ki, o vaxt musiqi məktəbinə getmisən. Çox gözəl oxuyursan. Mən bəyəndim. Eşq olsun, eşq olsun. Çox qəşəng səsin var. Çox qəşəng səsin var. Amma çox həyəcanlısan, elə bil. Niyə belə həyəcanlısan? Canlı yəmdə öyrünə atılma. Kəsərik, lazım olsa gəzərik. Hə? Elə belə. Elə belə nədir? Biraz. Nə vaxt başa düşdün ki, qəşəng səsin var? Musiqi məktəbinə başladım. Sonra... Sonra başa düşdün ki, səsin var. Xəstəxanaya gedib xəstə olduğunu öyrənən görmüşdüm, musiqi məktəbinə gedib səs olduğunu öyrənən yox. Onu da gördüm. Niyə adam musiqi məktəbinə gedib sonra başa düşdün ki, səsin var? Nə oldu? Sonra... Yaxşı ki, indi ən bəyəndiyin muğam ifaçısı kimdir? İki dənə addır mənə. Nəzəkət xanım, Aygün Bayramova, Təyyar müəllim. Görmüsən heç onları? Görmüşəm. Görmüsən. Oxumusuz bir yerdə? Bir yerdə yox, amma Nəzəkət xanım. Səsvə nə deyiblər? Yaxşı səsim var. Yaxşı səsim var? Aha, yaxşı. Konservatoriyada müəllimin kimdir? Nəzəkət xanım. Nəzəkət xanım? Bəli. Aha, qəşək, qəşək. Onda belə çıxır ki, siz konservatoriyada sözə, şeirə belə diqqət yetirən adamlarsınız da, düzdür? Bəli. Bu gözəl insan kimdir? Bilmirəm. Bilmirsən. Dört oblərinə də bax, mən şeyəm, əlim çatmır. Bu xanım tanış gəlir sənə? Tanış gəlir. Aha, kimdir? Alma xanım. Da qızımı hamı tanıyır da, çox sağ olsun tanıdığına görə. Məncə Alma xanımı tanıdıysa, işin yarısını görmüsünüz. Bundan sonrası corab söküyü kim olacaq? Aha. Bir dənə Alma xanımı tanıdım. Bir dənə Alma xanımı tanıdım. İndi ola bilər biz onun evindəyik? Ola bilər. Ola bilər. Aha. Yaxşı, onda bunlara da bax bir dənə. Gör, nə yazdı bu arada? İlin alimi. Nə? İlkin alim? Ha. İlin alimi. İlin alimi. Bəli. Aha. Baxıram, bu ev şair evidir. Bəlkə də bu divanda oturub nə qədər şeirlər yazıb. Divanda da olub, amma ki, təb ola bilər ki, mətbəxtdə də gəlsin, işdə də otaqda ola bilər. Deyirsən, düşünürsən ki, burada oturub yazıb? Ola bilər. Şairlərin öz güşəsi olmur, ilham gələndə otursun, qıraqda bir yerdə. Olur, olur, hər yerdə otura bilər. Yaxşı. İndi bu ipucuların birləşdirəndə düşünürsən ki, bu ev şair evidir. Amma hansı şairin evidir onu tapa bilmirsən də, hə? Hə. Ev verişli iştirakçı mənə, mən tapmağa çalışıram. Aha, bu kim oxşayır? Bilmirəm. Bilmirsən? Yox. Çox qorxuludur, bilmirəm, tanımıram, başqa. Gedək geyimlərinə baxaq. Baxaq. Yəni geyimlərini görsən, sən onu tanıya biləcəksən? Yəqin ki, tanıyaq. İnşallah tanıyarsın, gedək, gəl. Diplomları falan gördüm, özümlə musiqiçi olduğum üçün Alma xanımı tanıdım. Qərara gəldim ki, onların evi ola bilər. Suada, buyur əzizim, bu da bizim evin sahibin geyimlərdir. Buyur, incələ. Belə, mən öz borcumu yerinə yetirəm. Buyur, bax.
Heç tanış gəlmir? Tanış gəlir. Bu cür pencəkləri hamının üzərində görmüşəm. Hamının kimi imzası? Sənət insanlarının. Sənət insanlarının? Belə geyinir sənət insanları? Geyinmir. Bilmiyorum, sənət sual verirəm. Burada sağlanı da mən verirəm. Bilmirəm. Geyinər yəqin ki. Geyinər? Mən geyinərəm misalsın belə pencək? Yaraşar mı? Nə bilim deyəndə hə ya yox deyə bilərsən. Yaraşar ya yox. Yəni geyinin bax, belə yaraşır. Necədir? Elə bir pencəyi biraz böyük almışsan ki, gələn əsrdə geyinəsən. Yaraşır. Yaraşır. Belə geyinə bilərəm onu. Amma qızlar belə dəbli geyinir, hə? Belə tökülən pencə. Geyinir. Doğru, sən geyinirsən indi? Yox. Niyə? Nə bilim. Yaraşmır mənə. Yaraşmır? Niyə ki? Mənə yaraşmadı heç kimi, sənə də yaraşmır yəqin. Ay, Suadə, heç ağlında heç kim yoxdur, ha? Fikrimdə kimsə var. Aha, kimdir? Amma hələ açıqlamayım. Niyə? Sonra açıqlayaram. Sonra açıqlayarsan, hə? Sən çox utanacaqsan, hey. Bu veriliş ərzində mən sənə imkan vermədim, hey, bir söhbət edəyək. Çox utanırsan. Yaxşı. Bəs özün belə geyimləri necə? Pul xərcləyirsən çox geyimləri bəy, yoxsa yox? Sevirəm. Sevirsən, hər bir qız kimi geyimlərini çox alırsan, hə? Çox pul xərcləyirsən? Olur. Olur? Olur. Yaxşı, çox lakonik cavablar verir adam belə. Sualı qutarır adam. Mən sən yola sağlamaqda bilə. Get bütün ipuzdan birləşdir, görüm ağlında nə alınır. Yaxşı? Yaxşı. Buyur. Belə, əziz tamaşaçılar, üçüncü iştirakçı Suadan da yola saldıq avtomobilə. Gedək seçimlərimizi eləyək, görək bu iştirakçılar neynirlər. Heç gözümü su içmir, açığı. Geyimlərə də baxdım, bir şairin geyinə biləcəyi geyimlər idi. Bundan sonra fikrim daha da qətləşdi. Əziz tamaşaçılar, gəldik çatdıq final mərhələsinə. İştirakçılarımız seçimləri elədilər. Suadan yenə gözü yol çəkir. Hə? Yaxşıdır hər şey. Seçimlərimizdən peşman deyilsiniz? Yox. Heç peşman deyilsiniz. Siz bəs? Siz də? Yox. Heç kim peşman deyil. Çox qəribədir. Niyə heç bax heç kim peşman olmur? Amma desə son dəfə olmuşdu, hə? Kimsə peşman olmuşdu bizdə. Neyse. Belə. Əziz tamaşaçılar, iştirakçılarımız da peşman olmadıqlarına görə biz evin sahibini çağırıq. Hı? Çağıraq. Gəlsin evin sahibi. Çox sağ olun. Demək məsələ nədir, müəllim? Bu iki iştirakçı sizi düz tapdı, gənc xanım sizi tapa bilmədi, Ramiz Rövşənlə səhv saldı. Mənim üçün şərəfdir Ramiz müəllimlə səhv salmaq, laf sevindim. Ramiz müəllim, mənim dostum, əzizim, bizim böyük şairimizdir. Bütün prosesi avtomobildən izləyirdi zatən. İndi mən bilmək istəyirəm, yəni pis olmadınız. Bir işlərsiniz, sizi tapa bilmədiniz. Yox, hepsi oluram. Yox, hər şey qaydasındadır. Hər şey qaydasındadır. İndi ola bilər də yanılıb, səhv edib. Yox, pis olmadım, dayı da lap yaxşı. Allah bu xoşbaxt edəsin o qızı. Çox sağ olun. Çox təşəkkür edirəm bizi bugün qonaq elədiyiniz üçün. Çox xoş oldu bizim üçün. Mənə də çox xoş oldu. Dəyərli sənətkarsınız. Bizim üçün fəxirdir ki, sizlə bax, belə oturub, mən də ki, bizim söhbət edirik. Yəni, mənə də xoş oldu ki, həm bu üç qonaqlara görə, həm də ki, bu verilişin aparıcısı bizim sevimli gənc aktyorumuz Cövdət bəy gəldiyinə görə çox sevindim. Çünki seriallardan onu mən çox izləmişəm, çox bəyənirəm istedadını. Yəni, dəyər verdiyim bir gənc sənətçi gəldiyimə görə evimə çox sevindim. Həmişə
Sən gələsən, Cövdət bəy. Təşəkkür edirəm, çox sağ olun. Amma sizdən bir şey xahiş eləmək istəyirik. Bizə bir hansısa ürəyimiz istədiyimiz bir şeir parçasını bizə və tamaşaçılarımıza. Vəfasızdan umma Kərəm, üzü dönüb fəqət nə qəm. Nə eləməli elə bu dəm, qəlbimin səsini dinlədim, rüzgarıma şüş deylədim. Vicdan mənim imanımdır, imanım da vicdanımdır. Dinim, Kəbəm, Qur'anımdır. Qəlbimin səsini dinlədim, rüzgarıma şüş deylədim. Talih yallı ya zəngidir, savaş qalxır gah səngir. Dünya özü mirrəynidir, qəlbimin səsini dinlədim, rüzgarıma şüş deylədim. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun gəldiniz iştirak edin. Həmişə siz gələsiniz. İnşallah, həmişə siz gələsiniz. Belə əz tamaşaçılar, evinizin qonağının növbəti ulduz qonağının kim olduğunu bilmək istəyirsinizsə, bizdən qalın.